أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillah. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul uqdatan min lisani yefqahu qavli. Əhl-i sünnetin imamı İmamul Mucabbel Ahmed ibn Hanbel rahimahullahın həyatından, ədəbindən iki qissə zikr edəcəm. Ədəb mövzusu İslamda çox mühüm mövzudur. Ədəb barədə son illərdə çoxlu dərs etmişəm. Səbəb də odur ki, İslama icabət edən müsəlman toplumuna kənardan müşahidə eləyən, İslam ədəbini kitablarda oxuyub öyrənib, sonra bu adamlara baxan, müşahidə eləyən adam, hər bir adam görər ki, bu toplum İslam ədəbindən yoxsuldur. Yoxdur, İslam ədəbləri bu toplumda yoxdur. Səbəb öyrənilmir, öyrədilmir, insanlar çox elm tələb eləmir, mədrəsə, məscid, şeyx yayğın deyil. Ona görə elə hər İslama gələn öz ailəsində, öz kəndində, öz bölgəsində, gəldiyi küçədə, olduğu əskərlikdə, oxuduğu məktəbdə, kafirlərdən nə ədəb öyrənibsə az çox, elə onu ədəb bilib yaşayır. Əqidəsi İslam, ədəbi isə kafirlərin ədəbi. Bu, İslamda normal hal hesab edilmir. İslamın özünə xas ədəbləri var. Müsəlman o ədəblərlə yaşamalıdır. Və ədəb önəmli bir şeydir. İbn Mübarək deyir ki, Kədəl ədəb sulusul İslam. Ədəb İslamın təxminən 1/3-dir. İslam ədəbi. Yəni, düşün ki, bir adam müsəlmandır, ancaq ədəbinə baxırsan, İslamdan heç bir şey yoxdur. Bu səbəbdən də bu şeyi çox-çox təkrar danışırıq. Danışdıqlarımızda da çoxsu insanlar əməl edə bilmirlər, yerinə qoya bilmirlər. Lakin dəvətçiyə vacibdir ki, İslam ədəbini insanlara çatdırsın. Əli bin Əbu Talib radiyallahu anhu deyir ki, Leysəl cəməl bi əsfəb tuzeyyinunə. Şeirdir. Deyir ki, gözəllik paltarlarımızın bizi gözəlləşdirdiyi şey demək deyil. Yəni, paltarla gözəl olmur adam. İnnəl cəmələ cəməlül əqli vəl ədəb. Gözəllik əqlin və ədəbin gözəlliyidir. Leysəl yətim əlləzi qad mətə validuhu. Yetim də atası ölmüş adam deyil. İnnəl yətimə yətimul ilmi vəl ədəb. Yetim elmdən və ədəbdən yetim olan adamdır. Adam var, baxırdan atası var, hər şeyi var, evi, şeyi, pulu. Ancaq yetimdir əslində. Nədən yetimdir? İslam elmindən, əhkamından və İslam əxlaqından, ədəbindən yetimdir. Yəni, yoxsuldur. Bu, Əli bin Əbu Talibin sözüdür. Radiyallahu anhu deyir ki, insanlar ədəbin nə olduğunu bilsələr, əllərini açıb Allahdan rızq əvəzinə ədəb istəyərlər. Əhməd ibn Hanbel Əhl-i Sünnə vəl Cəmaətin imamıdır. İbn Mufli Ədəb-i Şəriyə kitabında rəvayət edir. Deyir ki, Kənə yəctəmiyu fi məclisil İmam Əhməd zuhəun alə xamsətə ələfin əv yəzidun. Deyir ki, İmam Əhmədin məclisində, elm məclisində, zikr məclisində, Bağdadda 5000 və 5000-dən yuxarı adam olurdu. Əhməd ibn Hanbel hədis danışırdı insanlara və dərsdə iştirak eləyənlər 5000 və 5000-dən çox insan olurdu. Əqallu min 500 yaktubun. Həmən o 5000 nəfərdən təxminən 500 və yaxud da 500-dən bir az nəfər Əhməd ibn Hanbelin danışdıqlarını, hədisləri yazırdılar. Alimlər, elm tələbələri dünyanın müxtəlif yerlərindən gəlirdilər. Misal üçün, o dövrdə o fəzilətli zamanda yaşayan elm adamları bir məclis edirdilər. Küfədə, Bəsrədə, Bağdadda, Şamda. Dünyanın müxtəlif yerlərindən gəlirdilər o elmi öyrənməyə, hədisi eşitməyə, yazmağa. Məclisə baxsan, biri Həratdan gəlirdi, birisi Buxaradan gəlirdi.
Birisi Xorasandan gəlirdi, biri Məkkədən gəlirdi, biri Yəməndən gəlirdi, Misirdən gəlirdi və s. və ilə axır. Yüzlərlə kilometr, minlərlə kilometr yolu gəlirdilər ki, Bağdada Əhməd ibn Həmbəlin məclisində iştirak etsinlər. Elmdən nəyəsə yazsınlar. Deyir ki, Kənə yəctəmiyu fi məclisil İmam Əhməd zuhəun alə 5,000 və yəzidun. İmam Əhmədin məclisində 5000-dən artıq insan iştirak edirdi. Otururdular, dinləyirdilər. Və təxminən 500 nəfər və yaxud da biraz az insan yazırdı. Alimlər, elm tələbələri İmam Əhmədin ağzından çıxan hədisləri yazırdılar. Vəl-bəqi, qalanları isə, dedi axı 5000-dən çox insan. Vəl-bəqi yətəəlləmunə minhu husnul ədəb və husnul samit. O 500 nəfər alimdən, elm tələbəsindən başqa, yazanlardan başqa. Qalanları ilə gəlib İmam Əhmədə tamaşa etməkdən ötürü gəlirdilər ki, İmam Əhmədə kənardan baxıb onun oturuşundan, əxlaqından, ədəbindən öyrənirdilər. Yəni, onun elə belə gəzməsi, danışması, oturması, hamısı İslam ədəbidir, canlı bir insan şəklində. Kənardan baxırdılar, öyrənirdilər. Demək, Təbəqatul Hənəbilə kitabında keçir bir qissə. İmam Əhmədin həyatından bir kiçik qissədir. Qalə Əbu Ubeydil Qasim bin Səlləm. Əbu Ubeyd Qasim bin Səlləm. Eşitmişsiniz? Belə bir adam. Tanıyırsınız belə bir adam. Əhməd ibn Həmbəl məşhurdur, hamı eşitib tanıyır. Bu da Əbu Ubeyd Qasim bin Səlləm Əhl-i Sünnətin böyük imamlarındandır. Hədis imamıdır, cərh və təadil imamıdır, fəqihdir və s. və ilə axır. Böyük imam olub zamanında və Əhməd ibn Həmbəlin təbəqəsindən qabaq, yəni Əhməd ibn Həmbəldən yaşda böyük. Əhməd ibn Həmbələ şeyx olan təbəqədən olan alimlərdəndir. Bu alim Heratda doğulub, indiki Əfqanistanda. İraqda yaşayıb, Məkkədə ölüb. Hicrətin 2-ci və 3-cü əsrində yaşayıb. Və ən məşhur kitablarından belə bir kitabı var, kitabın adı İmandır. İslam tarixində imam mövzusunda yazılan ilk birinci, ikinci kitabdır. Orada Əhl-i Sünnətin irzə əhli ilə fərqini bildirir. Kitabul İman, iman kitabı. Qasim, Əbu Ubeyd Qasim bin Səlləm. Deməli, həmən bu imam deyir ki, Əbu Ubeyd Qasim bin Səlləm, Zurtu Əhməd bin Həmbəl fi beytihi. Əhməd bin Həmbəli öz evində ziyarət etdim. Yəni, Əhməd bin Həmbəlin evinə ziyarətə gəlir. Fəəcləsəni fi sadrı darihi. Evinin sadrında, orta bir yerində mənə otuzdurdu, əyləşdirdi. Və cələsə duni. Özü isə məndən aşağıda əyləşdi. Fəqultu yə Əbə Abdallah. Dedim ki, ey Əbə Abdallah, yəni Əhməd bin Həmbəl. Əleysə yuqalu sahibul beyti əhəqqu bi sadrı beytihi. Düz deyilmi bu söz? Belə deyilir ki, evin sahibi evin sadrında, orta yerində oturmağa daha haqq edir. Yəni, mənə oturdurduğun yerdə özün oturardın. Fəqalə nə'm. Əhməd ibn Həmbəl dedi ki, bəli, düz sözdür. Və yuqi'idu mən yurid. Evin sahibi istəsə həmən yerdə özünü yox, başqasını da tuturar. Qalə fəqultu fi nəfsi xuz iləykə yə Əbə Ubeyd fəidə. Öz-özümdə dedim ki, ey Əbu Ubeyd, bu bir fayda. Öyrəndin yəni. Əhməd ibn Həmbəldən. Ədəbdir yəni. Deyir, evin yəsi mənəm, ancaq mən hörmət elədiyim adam orada otuzdura bilərəm. Və Əbu Ubeyd Qasim bin Səlləm deyir ki, özümə dedim ki, xuz iləykə yə Ubeyd fəidə. Ey Əbu Ubeyd. Buradan bir özünə ibrət, fayda götür. Yəni, nəsə bir şey öyrəndi. Qalə sümmə qultu ləhu yə Əbə Abdallah. Sonra dedim ki, ey Əbə Abdallah. Ləv kuntə ətikə alə nəhvə mə təstəhik lə əteytükə kullə yevm. Dedim ki, ey Əbə Abdallah, əgər sən nəyi haqq edirsən məclisdə, yəni sən daha üstün yerdə olasan, mən yox. Əgər bunu sən qəbul etsəydin, belə yox da yəni. Hər gün gələrdim sən ziyarətinə. Fəqalə lə təqul. Dedi ki, belə demə. İnnəli ixvanən, mənim qardaşlarım var.
La əlqahum illə fi kulli sənətin mərrə. İldə bir dəfə görüşürəm onlarla. Ənəəsiqu biməvəddətihim mimmən əlqi kullə yevm. Həmən o ildə bir dəfə görüşdüyüm qardaşlarımın sevgilərinə gündə görüşdüyüm qardaşlarımın sevgisindən daha çox etibar edirəm. Yəni gündə gəlmək, hər gün gəlmək şərt deyil. Elə ildə bir dəfə də gəlsən, o demək deyil ki, yəni o gündə gələnlərdən sən aşağı insansan. Qultu Əbu Ubeyd el-Qasim deyir ki, Qultu həzihi uxra ya Əbu Ubeyd. Öz-özümə dedim ki, ey Əbu Ubeyd, bu da ikinci fayda. Yəni ikinci şey öyrəndim. Fələmmə ərəddul qiyam qama mə'i. Deyir, o zaman ki, qalxdım, yəni ziyarəti tərk etməkdən ötürü. Qama mə'i. Mən qalxanda o da qalxdı. Fəqultu lə təfəl, ya Əbə Abdullah. Deyir, dedim ki, ey Abdullah, ey Əbə Abdullah, etmə, yəni qalxma, əyləşdir, özüm susub gedərəm. Qalə, dedi ki, qalə şə'biyyun, dedi ki, şə'bi demişdir ki, şə'bi tabiindəndir, imamdır. Min təməmi ziyarəti əz-zəir, ziyarətə gələn ziyarətçinin ona edilən ikramın tamamındandır ki, ən təmşi mə'hu ilə bəbiddər və təxudə bi rukabihi. Qonaq çıxıb evdən getdikdə onunla birlikdə qalxasan, evin qapısına qədər onunla çıxasan, öz miniyinə minəndə də onun mindiyi dəvənin mi, atın mı, yüyənindən tutasan ki, rahat minsin. Yəni, belə yola salasan. Qalə qultu ya Əbə Ubeyd həzihi səlisə. Deyir, özümə dedim ki, ey Əbu Ubeyd, bu da üçüncü fayda. Yəni, öyrəndin, ədəb öyrəndin. Qalə fəməşə mə'i ilə bəbiddər və əxədə bir rikabi. Deyir ki, mənlə birlikdə evin qapısına qədər getdi, qapıdan çıxdıq, mənim mindiyim, miniyin dəvənin, atımı yüyənindən tutdu, mən mindim, belə mənə yola saldı, getdim. Bu da üçüncü ədəb, üçüncü fayda. Yəni, alimin elə yaşayışı nümunədir. Alimin həyatı ədəblə doludur. Sadəcə bir imam gəlib bir imamı ziyarət eləməyə, aralarında keçən qısa bir söhbətdən alim deyir ki, 3 dənə fayda öyrəndim. Bu ədəbdir. Bu, bütün zamanlar üçün, məkanlar üçün keçərlidir. Bütün müsəlmanlara düşür ki, öyrənsinlər bu ədəbləri. O dövrdə bu sonuncu faydanı müasir dövrə qiyas edirlər alimlər, deyirlər ki, o dövrdə bu barədə hədislər də var ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmdən hədislər var ki, yəni qonağı yola salanda gedib o miniyinə minənə qədər mindirmək, atın, dəvənin yüyənindən tutmaq, bu haqqıdır qonağın və ziyarət edən qonağı yola salmağın tam kamilliyi orada bitir. Müasir dövrdə təbii ki, heç kim atla, dəvə ilə kimisə ziyarət eləməyə getmir. Müasir dövrdə insanlar avtomobil sürür. Qiyas edib müasir alimlər, fəqihlər deyirlər ki, indiki dövrdə misal üçün birisi sənin evinə gələndə bir müsəlman, bir hörmət etdiyin adam, sevdiyin adam avtomobillə gəlirsə, çıxıb onu yola salanda gedib onun qapısını açıb, oturub, qapısını örtüb yola salırsan, həmən bu ədəbi, sünnəti yerinə yetirmiş olursan. Bilir indi müsəlmanlar belə ədəblərdən xəbərləri var? Təbii ki, yoxdur. Müsəlman nəyə soruşur? Ramazan ayıdır, ibadət ayıdır. İnsan Quran oxumalıdır, insan. Ramazan ayı elm öyrənmək ayı deyil əslində. Sadəcə biz başqa cürlərimizdə fürsət düşmür deyə bazardığımız qədər çalışırıq. Nəyəsə müsəlmanlara vacib, sünnət, ədəb olan bir şeylər çatdıraq. Müsəlmanlar baxsan, gənc, yarım ildir, bir ildir İslama gəlib, soruşduq ancaq nədir? Filan kəs kafirdir, yoxsa yox. Nə soruşur ki, sual yazır ki, bir alimin adını çəkir, deyir o kafirdir, yoxsa müsəlmandır. Deyirsən, Ramazan ayıdır, Quran oxu, namaz qıl. Çatmır insana. Deyir, bu mənim dinimin əsridir və nətər mən kafir kimi ölüm. Elə bilir ki, onun kafir olduğunu bilməkdə kafir kimi öləcək. Bu adam gör hardadır. Bu adam quyunun dibindədir. O səhranın ortasında bədəvilər ki var. Onlardan da 21-ci əsrdə
müasir bir şəhərdə yaşayır, ancaq bədəvidən də geri səviyyədə bu adamın düşüncə tərzi var. İslama baxışı var. Hələn İslamın ədəbi nədir? Sünnətdən xəbəri yoxdur. Nəyi vacibdən xəbəri yoxdur ki, nəyi öyrənmək lazımdır, nəyi öyrənmək lazım deyil. Onu ayırt eləyə bilmir adam. Ərəblər deyirlər ki, belə bir sözləri var. Deyirlər, usbutul arş summa unquş. Əgər nəsə bir iş görürsənsə, misal verirlər də, deyirlər ki, birinci evin tavanını qoy, usbutul arş, arş tavandır. Birinci tavanı qoy, sonra naxış vurarsan. Yəni, o çox mühüm şeydir də. Tavan olmayandan sonra onun bədəməyin nə mənası var ki? Yəni, bu nə deməkdir? Elə mühüm şeylər var ki, onu öyrənməlisən. İnsan həmən o lazım olan şeyləri buraxıb, gedib elə şeyin dalında düşüb ki, heç onu lazım deyil. Əksinə o dalına düşdüyü şey axırda onu aparacaq, pis yollara, pis yerlərə çağıracaq. Deyirsən də qanmırlar. Deyirsən qanmırlar, demirsən də elə yenə qanmazlığa davam edirlər. İslam ədəbləri müsəlman toplumu üçün hava su kimi lazımlı bir şeydir. İslam ədəbi ilə İslamı yaşamasan, İslamın özünün ədəbi var da. Elə şeylər var ki, onu tamamlayan bir şey var da. Yəni o ikisi bir yerdə olur, o yarımçıq olmur. Çaydır, çay qənddən içilir. İkisi bir yerdə olanda tamamlanır. Mesela elə yemək var ki, o yeməyin yanında mütləq onu tamamlayan bir şey var, olmalıdır. İnsan balıq yeyəndə o yanında limon olur, nar şərab olur. Balığın yanına gətirib elə şey var ki, qoysan ondan uyğun gəlmir də, getmir, o onluq deyil. Elə fikirlər var, elə işlər var ki, onun yanında da onu tamamlayan şeylər var. Din, vacib, əqidə, tövhid, onun böyründə mütləq o ədəb ki var, İslam ədəbi olmalıdır. O ədəb olmayan da boş şeydir. Yəni o faydasız olur. Onun üçün ədəb mühüm bir şeydir. İslam ədəbini müsəlmanlar öyrənməlidir. Bu son illərdə də mən zikr edədiyim dərslərdə, son illər deyəndə bəlkə bir 7-8 ildən bəri ədəb barədə çoxlu dərs eləmişəm. Ancaq insanlara çoxsu öyle şeylər maraqlı deyil. Dərsin üstünə yad vur ki, mövzu ədəb. Baxacaqsan, heç kim baxmır. Misal üçün, baxışına bax ki, nə qədər adam baxıb? 500 nəfər, 600 nəfər, 700 nəfər. Bir dənə də bir dərslərə üstünə yad vur ki, azir. 5 dəfə qulaq asacaqlar, görək nə deyir. Biri qulaq asır, öyrənsin, biri qulaq asır, görüb küfür eləmir. Biri qulaq asır ki, öyrənim, sonra deyim, özüm bilirdim, geyib danışaram. Belə elə şeylərə qulaq asırlar. Ya bir dənə dərslərə üstünə yazılır ki, tağut. Adam girib 8 dəfə qulaq asacaq. Ancaq dərsin üstünə yazılır ki, ədəb. Yəni elə bir ki, ədəbə ehtiyac yoxsa da varmızdır. Öyrənmirlər. Niyə? Çünki şeytan aldanmış, qafil, qəflətdə olan insanlardılar. Ancaq öyrənmək lazımdır, öyrətmək lazımdır və əsasən o ədəbi ki, öyrəndin, onu yerinə qoy, əməl elə. Sənin də İslam ədəbindən bir İslama yeni gəlmirsən, su içirsən, biri sənə dedi ki, sağ əllə işdə. İslam ədəbi budur. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sağ əllə iç. Bunu bildin, sonra get yenə sağ əllə iç. Sənə deyilir ki, məclisdə oturanda belə otur. Misal, ayağı uzatma. İslamda bu pis ədəb hesab edilir. Ayağı altıva yığ. Dedim, eşitdin. Sonra elə hər dəfə sənə deyim, ayağı yığ. Ayağı yığ. O vaxtı biz uşaq vaxtı məktəbdə oxuyanda müəllimlər belə deyirdilər. Adama bir dəfə deyərlər, uzun qulağa isə nə bilim neçə dəfə. Misal çəkirdilər biz o vaxtlar kommunizm dövründə. Düz deyirlər əslində. Onun üçün ədəbi öyrəndikdə onu çalış yerinə qoy, əməl elə. Əməl elə ki, Allah Subhanahu taala din yaşayışı və bərəkət versin. Subhanakallah və bihamdik əşhədu ən la ilahə illə əntə estəğfiruke və etûbü ileyk.